birinci MDB oyunlarında Thai Box idman növündə mübarizə başlayıb. Unikalor xəbər verir ki, 63.5 kilogram çəki dərəcəsində yer alan Azərbaycan təmsilçisi Mahir Əsədzadə ilk görüşdə erməni rəqibindən üstün olub. Ermənistandan olan Alen İsrailyana güclü zərbələr indirən Əsədzadə qələbəni 2 dəqiqə 36 saniyəyə təmin edib. Unikalor həmin görüntüləri təqdim edir. Videonu bəyənməyi və paylaşmağı unutmayın. Rəyləriniz bizim üçün önəmlidir.